6-10 may tarihlerinde Türkiye'nin Çorum şehrinde keçirilen 4. Beynəlxalq Türk Dünyası İqtisadi Forumunda iştirak edən şəkil alimler maraqlı təəssüratla geri dönüblər. Azərbaycan Milli Elmlər Akademiyası Şəkil Regional Elmi Mərkəzinin Tarix Mədəni İrs Etnografiya Şöbəsinin 5 əməkdaşı forumda ayrı-ayrı mövzularla çıxış ediblər. Qəbir üstü abidələrdə naxışlarla bağlı çıxış isə daha çox diqqət cəlb edib. Türk Dünyası alimleri bu mövzu ətrafında geniş araşdırma aparacaqlarını bildiriblər. Qeyd edək ki, bu forumda Azərbaycanı 10 nəfərlik heyət təmsil edib. Forumun sonunda Azərbaycanın nümayəndə heyətinin üzvlərinə beynəlxalq sertifikat verilib. Forumdan sonra iştirakçıların tarixi yerlərə gəzintisi təşkil olunub. Qədim Het dövlətinin paytaxtı olmuş Hattuşu şəhərində arxeoloji qazıntılar və tarixi abidələr şəkil alimlərinin diqqətini xüsusilə cəlb edib. Onlar bu mövzunu yazacaqları məqalədə əks etdirmək fikrindədirlər. Əməkdaşlarımızdan Günel Musayeva, Bəxtiyar Vahabzadənin həyat və ölüm poeması haqqında, Elşən Abdurrahmanov Şəkil regionunda olan qəbrüstü abidələr və ziyarət yerləri, pirlər haqqında məlumat verdi. Mən özüm Azərbaycanda 20-ci əsrin əvvəllərində siyasi cərəyanlar və onun siyasi xadimlərin fikir istiqamətləri haqqında məlumat verdim və bütün çıxışlarımız maraqla qarşılandı.